Franja Ciera. Bak yerə gəyirəm tüfəngi. Sən kimsən ha? Hanı Cəmal? Şah mardı kimdir bilmirəm. İçəridəkini qan aparır. Bizimki də yaralıdır. Yanımızda uşaq var. İmkan verin çıxaq gedək. Haradadır? Qızının qonşunu bil. Qadın varsa üstəymə kimi deyirsən? Bax deyənə qızı soruşuram. Nə şah qızımda deyirəm evdə heç kim yoxdur. Bəxtiyar kimdir, qız kimdir? İçəridəkinin əlində tüfəng açıldı, qadın yaralanıb. İmkan verin, çıxaq gedək. Tüfəng at yerə. Tüfəng at yerə sizinkini qan aparır! Geri çəkilin. Çəkilin, geri! Dilarə, gəlin. Gəlin. Arxamıza gəl. Gəlin. Tərpənməyin. Çəkilin geri. Geri, geri, geri. Gəlin siz, gəlin, geri çəkilin. Gəl, Dirarə, gəl. Tapanma! Keçin, keçin, keçin. Keç oturma, şimdi qapı açıqdır. Kimdir qapının ağzındakı? Gir içəri! Gir içəri! Tapanma! Tüfəngi qızı da körpüdən atacağım aşağı. Gəlib götürərsiniz.